Neçədir bu qiyməti? Salam, hər vaxtınız xeyir. Bəlkə sizdə quru çörəyi falan olar bir şeylər yeməyə. Pulum yoxdur, sadəcə yeməyə bir şey olsun bəs. Mümkün olar. Neçədir qiyməti? Yox, neçəsə. Yox, yox. Mən 8 şapardım, nə var? Mən 8 şapardım, heç o da mənə ehtiyac deyil. Çıxar qızlar. Artıqlaması ilə çıxır. Yəni, artıqlaması 5, nə bilim 10 çıxırın fərqi yoxdur. Həqiqətən, reaksiyanız üçün